BMT-nin Baş Assambleyasının qətnaməsinə əsasən 9 sentyabr təhsilin hücumlardan beynəlxalq müdafiəsi günü kimi qeyd edilir. Xarici İşlər Nazirliyinin Mətbuat Xidməti İdarəsi bununla bağlı məlumat yayıb. Bildirilir ki, Azərbaycan bu sahədə beynəlxalq səylərə qətiyyətlə və davamlı olaraq dəstək verir. Ermənistanın təcavüzü zamanı Azərbaycanın təhsil infrastrukturuna ciddi ziyan vurulub. Mindən çox təhsil müəssisəsi və uşaq bağçası tamamilə məhv edilib. Azərbaycan ərazisindəki təhsil müəssisələri Ermənistan silahlı qüvvələri tərəfindən mütəmadi olaraq heç bir fərq qoyulmadan atəşə məruz qalıb. Ötən il baş vermiş 44 günlük müharibə zamanı da Ermənistan beynəlxalq humanitar hüquq normalarını kobud şəkildə pozaraq məktəbləri qəsdən hədəfə alıb. Nəticədə 54 məktəb dağıdılıb, 6-15 yaş arası 10 məktəbli faciəvi şəkildə qətlə yetirilib, 16 məktəbli isə yaralanıb. Münaqişəni geridə qoyaraq Azərbaycan diqqətini bütün uşaqlarımızın təhsil və potensiallarından təhlükəsiz şəkildə istifadə etmələrinə yönəlib. Hazırda azad olunmuş ərazilərimizdə məktəblər yenidən tikilir. Məlumatda Ermənistandan beynəlxalq öhdəliklərinə riayət olunması tələb edilib.